Vaxtınız xeyir, Sport Info TV izləyiciləri, hər birinizi xoş gördük. Mən Elçin Cəfərov, yeni video ilə qarşınızdayam. Videomuza keçməmişdən öncə Sport Info TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi sizdən xahiş edirik. Bəli, əziz dostlar, Azərbaycan Premier Liqasında yeni mövsümə start verildi. Turun açılış maçı, ilk turun açılış maçı son çempion Qarabağla Araz Naxçıvan arasında oynanıldı. Təbii ki, görüş qonaqların, yəni Ağdamlı futbolcuların 4-1 hesablı qələbəsi ilə yekunlaşdı. Əslində, Araz Naxçıvanla bağlı son bir ay ərzində mediada dərc olunan açıqlamalar var ki, hansı ki, klub rəhbərliyinin, yəni əgər nəticə olmazsa 2 ay vaxt verilir, baş məhcini də göndərə bilərik kimi bir açıqlama. İstər-istəməz futbolcularda da baş məhciyə qarşı bir etimadda azaltma kimi dəyərləndirilə bilər. Nə baxımdan? Çünki futbolçu da görürsə, yəni bu komandada baş məhcinin sözü ən sonda keçir. Bu fonda istər-istəməz futbolçu da baş məhciyə qarşı fərqli reaksiyalar nümayiş elətdirməyə başlayır. Bu baxımdan bu açıqlamanın heç bir yeri yoxdur. Yəni, peşəkar klub və Premier Liqada mübarizə aparan klub, transferləri də çox önəmli transferlər də edildi. Yəni, bu fonda açıqlama verməyi rəhbərliyin istər-istəməz bu komandanın performansına yəni, kölgə salır. Və meydanda da təbii ki, mübarizə aparmağa çalışan bir Araz Naxçıvan izlədik, amma təbii ki, Qarabağın yəni, rotasiya edilmiş heyəti olsa belə, yəni müəyyən bir sistem var ki, bu sistem üzərindən komanda oynamağı bacarır və yekunda 4-1 hesabı ilə qalib gəldi. Qarabağın buraxdığı qol Şahriddinin ötürməsindən sonra müəyyən geri dönən topda qapısında qolla nəticələndi Ağdam klubunun, amma çempion qələbə ilə başlamağı bacardı. Neftçi Turan Tovuz qarşılaşması bütün azarkeşlərin diqqəti xüsusilə Neftçi Arenadaydı. Yəni, hər tərəfli yenilənən bir neftçinin ilk turda necə reaksiya verəcəyi, refleks göstərəcəyi çox önəmli idi. Oyun olaraq nəsə bir sistem görsənir Neftçidə, amma onu aşılamaq, onu tətbiq etmək çox vaxt alacaq. Amma Neftçi azarkeşləri vaxt gözləmir. Onlar çünki illərdir gözləyirlər. Bu mövsüm tam fərqli bir nəticələr arzulayırlar. Bu baxımdan yəni, müdafiə olunmada Neftçidə müəyyən problemlərin olduğunu şahidi olduq. Müdafiə arxasına atılan toplarda çətinliklər yaşadılar. Bunu izlədik. Hücum fazasında müəyyən yeni transferlərin fonunda müəyyən irəliləyiş olsa da, amma Qilqarçukun tam arzuladığı bir neftçi deyil. Bunu açıq şəkildə etiraf etmək lazımdır. Turan Tovuz isə, mən deyərdim ki, qələbəni qaçıran tərəf oldu. Yəni, son dəqiqələrdə müəyyən epizodlar yarandılar. Müdafiə arxasına atılan toplar, hansı ki, deyirəm, neftçinin çox zəif tərəflərindən biridir. Xüsusilə birinci faza, ikinci faza arasında müəyyən yaranan qeyri-müəyyənliklər Turan Tovuzlu futbolçuların topa daha çox sahib olmağına səbəb oldu və nəticə itibarilə də Turan Tovuz müəyyən qol epizodları yaratdı, amma bundan yararlana bilmədi. Mən deyərdim ki, bu yəni, Turan Tovuz yəni, qələbəni qaçıran tərəf oldu. Sumqayıt-Kəpəz maçında aydın məsələdir. Sumqayıt Avrokuboklara görə mövsümə erkən başlamışdı. Fehervarla maçlarda da pis təsir bağışlamamışdı. Yəni, bu maçda favorit olduğu görsənirdi. Kəpəzdə isə müəyyən problemlər hələ də davam etməkdədir. Bu Kəpəz bu irəliləyişlə, bu gedişlə, dırnaq arası irəliləyişlə böyük ehtimalla, yəni görünən odur ki, bu formada davam edilərsə, yəni Premier Liqada işləri heç də yaxşı alınmayacaq. Sabah Şamaxı qarşılaşması Ayxan Abbasovun gəlişindən sonra Şamaxının müəyyən bir sistemə düşəcəyini gözləyirdik. Ən azı arzuladığı bir oyun planı var ki, hələ bunu meydanda tətbiq etmədə müəyyən problemlər yaşadığını şahid olduq. Sabah isə sanki Maccabi Haifa maçının o apavasından hələ də ayrıla bilmir. Yəni, çünki çətinliyə düşdü, sonra geri dönüş penaltilərdə qalib gəlməyə bacardı. Amma bütün bunların fonunda sabahın bu maçda yəni, mütləq şəkildə 3 xalla ayrılması çox önəmli idi.
2-0-dan oyunu, yəni qələbəni əldən vermək özü də yəni bir düşündürücü məqamdır. Çünki ehtiyat oyunçular skamyasının o dərəcədə çox güclü olduğunu düşünmürəm. Bu baxımdan komandanın əgər Avrokuboklarda qrup mərhələsini arzulayırsa və daxili çempionatla paralel bu turniri əri götürmək istəyirsə, yəni istər-istəməz komandanın heyətinin geniş olmamağı çox pis mənfi formada təsir eləyəcək. Yəni qrup mərhələsinə getməyə də, yəni mən hazırda perspektivdə yəni çox çətin görürəm. Yəni açıq etiraf eləyək. Halbuki Hayfa ilə Səfər Maqqabi ilə Səfər oyununda çox bəyənmişdim. O baskı, topa sahib olma, arzu, istək, yəni hər şey yüksək səviyyədə idi. Amma son 2 oyunda biz nəsə müəyyən geriləmə müşahidə edirik. Ümid edirik ki, tez bir zamanda düzələr və gələk Zirə Səbail qarşılaşmasına. Zirədən möhtəşəm bol qollu qələbə. Zirənin hansı ki Avrokuboklarda ki son qarşılaşmaları fonunda müəyyən fikirlər səsləndirmişdik ki, digər mövsümlərə nəzərən bu mövsüm Zirənin hücum fazası daha genişlənib, hücumda daha çox qalır komanda, hücumla düşən imkanları dəyərləndirmək baxımından bu mövsüm çox irəliyib komanda. Bu çox önəmlidir, David Volkov amili də çox önəmlidir, onun topa sahib olmağı, topu özündə saxlamağı və xüsusilə Əhməd Zahidə ilə bərabər onun hücum fazasında yer almağı çox önəmli tandem təşkil etdiyini düşünürəm. Çünki bu fonda cinah oyuncularının da hücuma aktiv şəkildə qoşulmağına müəyyən mənada şərait yaradır. Yəni Zirə ötən mövsümə nəzərən də bu mövsüm hücum fazasını daha da inkişaf elətdirərək fərqli bir nəticə və ya futbol ortaya qoymaqdadır. Səbalidə isə heyətdə müəyyən ayrılıqlar oldu, yeni oyuncuların gəldi, amma ötən mövsümki heyətdən ayrılan komanda oyuncuların gücü daha yaxşı idi, daha fərqli idi, amma bu mövsüm biz yəni Səbalidə o Şahin Diniyevin oyun planı ki deyir ki, irəlilədikcə daha yaxşı olacaq və s. amma nəsə mən o işırtını görmədim, onu açıq şəkildə etiraf edim. Buna sırf baş məhcədən qaynaqlanır və bu fonda mənada Səbalin də bu mövsüm çətinlik yaşayacağını düşünürəm. Ən azından bu görünən onu söylür, yəni təcrübə baxımından da müəyyən problemlər yaşaya bilər. Amma hücum gücünü artırdıqda, hücumda daha çox yer aldıqda tam fərqli bir Səbail, yəni oyunun müəyyən bölümlərində izlədik, amma ötən mövsümki heyətlə müqayisə etdikdə yəni bu mövsüm biraz aşağı düşdüyünün şahidi oluruq. Bəli, əziz dostlar, ümid edirik ki, hər tur daha bol qollu, daha fərqli, daha həyəcanlı bir qarşılaşmalar izləyərik. Çünki bu qarşılaşma, yəni Premier Liqamızın maraqlı olmağı üçün mübarizlik, keyfiyyət, oyunçu transferlərində keyfiyyət fərqi dəmiş öz sözünü deməlidir ki, bu mövsüm müəyyən mənada bəzi klublarda bunu görürük. Ümid edirik ki, növbəti turlarda daha maraqlı qarşılaşmalarla, təhlillərlə qarşınızda olacaq. Özünüzə yaxşı baxın.